Prezident İlham Əliyev Azərbaycanda idmanın inkişafında xidmətləri olan şəxslərin tərəqqi medalı ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Milli Olimpiya Komitəsinin yaradılmasının 30 illik yubileyi münasibəti ilə və idmanın inkişafında xidmətlərinə görə Fərzəliyev Murad Qoçooğlu, Kərimov Mehman Bayramoğlu tərəqqi medalı ilə təltif ediliblər. Bununla yanaşı, İsayev Xəzər Ağəli oğlu, Meftəyətdinova Zenfira Əliqızı, Rəhimov Nazir Həzrətquluoğlu, Şabanova Rəfiqə Mahmud qızı, Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilib. Eyni zamanda Əliyev Vaqif Hüseyn oğlu və Hüseynov Nazim Qalib oğlu əməkdar bədən tərbiyəsi və idman xadimi fəxrlə ilə təltif ediliblər. Dövlət başçısı Bakı Metropoliten əməkdaşlarının təltif edilməsi haqqında da sərəncam imzalayıb. Sərəncamla Bakı Metropolitenin tikintisində və istismarında səmərəli fəaliyyətinə görə 3 üç nəfər 3-cü dərəcəli əmək orqanı ilə, 8 nəfər isə tərəqqi medalı ilə təltif edilib.